Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda Dağlıq Qarabağ adlanan inzibati arazi vahidi yoxdur. Bu fikri Azərbaycan Prezidenti İlham Əliyev Münixin Təhlükəsizlik Konferansı çərçivəsində dağlara aşmaq, Cənubi Qafqazda təhlükəsizliyinin qurulması mövzusunda Ermənistanın baş naziri Paşinyanın da iştirak etdiyi plenar iclasda deyib. Ümumiyyətlə Dağlıq Qarabağ ifadəsi yoxdur. Tərəfdaşlarımızdan xahiş edərdim ki, Azərbaycanın ərazisi bütövlüyünə və konstitusiyasına hörmət etsinlər. Azərbaycanın Qarabağ regionu mövcuddur. Orada Ermənistan sakinləri yaşayır. Biz haradansa göndərilən şəxslə danışıqlar aparmayacağıq. Həmin şəxsin Qarabağdan İravana getməsi, oradan Rusiyaya getməsi, sonra İravana və Qarabağa qayıtması bir daha onu sübut edir ki, heç bir blokadadan söhbət gedə bilməz, deyə Azərbaycan Prezidenti bildirib.